Hər il yeni il gələndə arzu edirəm ki, bu il pis şeylər olmasın, mənasız xəbərlər olmasın. Amma mənim arzularım ürəyimdə qalmağa məhkumdur da qardaş. İki gündə sosial şəbəkələr silikənlənir qiymətlə bağlı. Deməli çörəyin də, siqaretin də qiyməti qalxıb. Bu söhbətləri şərh eləyənlər də lap temadır. Siqaret üçün yazırlar ki, bəs qiyməti qalxıb çəkməyin. Cana ziyandır, qurtulun bundan. Okay, bunu başa düşdü. Eyni sinaxı çörəkdə yazanlar da var. Deyir ki, çörək bahalaşır ki, insanlar sağlamlıqla həyata keçsin. Sabah da metron qiyməti 1 manat olanda deyəcəklər ki, bu insanlara daha xeyirdi. Həm hərəkət eləməli idi, piyada gəzməli idi. Çörək on bahalaşıb deyə qalxır. Siqaret isə Aksis markası bahalışıb deyə. O sizin yazdığınızın bu məsələyə heç bir aidiyyəti yoxdur. Təsəvvür edin, dekabrın 30-u 26 min pul veribsiz 1 ton un alsaydınız, indi hal-hazırda 38 minlik on var idi sizdə yatırım deyirəm hey sənə. Qalxıb yoxsa qaldırılıb nəşi gəlir? O adamlar var hey deyir ki, maaş qalxanda desən bunlardır denen. Nə dedim? Çörəyin qiyməti bu verişdən sonra düşsə, mötəbərliyimi elan edim gərək. Əziz vətəndaşlar. Çörəy ziyan. Çörəy sizi kökəldir. Ondan qurtulmaq lazımdır. Ona görə gəlin onun qiymətini 70 qəpik yox, 1 manat edək. <tək> Dönən bir kişi içibdi, 80 ailə qazsız qalıb. Deməli, kişin oğulu içib, oturub sükan arxasına, deyib ki, mən bunu belə də sürərəm. Və girib cəmaatan qaz borusunu dağıtdı. Bizdə Bakubasların arxasında yazılır 80 nəfər. Bu da elə bir o 80 nəfərlə avtobusu strayk edib. 80 nəfər də salıb işə. Deyirəm, texnologiya bu qədər inkişaf edir. Bir dənə quruğu yaratmırlar ki, bəs hər müştəri gələndə bunu yoxlasın ki, bu özünü apara bilir yoxsa yox. İçkini ancaq içə bilənlərə satsalar daha yaxşı olar. Düzdür, gəlləri azalar, amma ən azından başımız problemlərdən qurtular. Belə gəllərlərin artması üçün isə arağa satanda yanında çörək də verin. O gün deməli bir nəfər içib, xəstə anasının yanına gələn təcili yardım həkimlərini söyüb. İş o qədər böyüyüb ki, polislər bunu aparıb, ayalandan sonra da buraxıblar. Polislər içəndə görür ki, gözün nə qədər dönməlidir ki, belə şey edəsən. Çəkilin, biz xəstəyə baxmalıyıq. Mənim anamı məndən başqa heç kim baxa bilməz, ay yer yemür. Bu il oğurluq məsələsində də heç bir geriləmə yoxdur. Xaçmazdan marketdən Sigaret, içki və qalbasa oğurlayan 2 nəfər saxlanıldı. Oğurluq bütün hallarda pisdir. Prosta bu nə mahiyəsiz oğurluqdur belə. Adam sırf bir gecə yeyib içəcək deyə oğurluq edir. Qaqa, arağımız var, qalbasamız var, sigaretimiz var, bəsimizdir. Bu günümüzə də şükür, Vurad. Deyər bir gün içki aldışı intihar edir. Bunun yanına gələn Rünka yoldaşı əlini salır cibinə, oradan duzlu xiyar və yarım litr araq tapır. Gözləri dolur, deyir ki, "Niyə öldürdün özünü?" "Nə et çat burda, heç bu oluq." genilə istəyirdim. İndi bu oğurluq edənləri də adam demək istəyir ki, nəyinə çatmırdı? Kalbasa arağa görə bunu etməyə dəyərdimi? Heç olmasa bir dənə çörə də götürərdiniz. Mən bugünkü söhbətlərdən belə başa düşürəm ki, önümüzdə olan 12 ay çox maraqlı keçəcək. Kəmərlərinizi bağlayın uşaqlar.